Uşaqların xəstəliklərə tutulması və ya xəstə doğulması bütün ölkələri olduğu kimi bizi də narahat edir. Bu, həm də millət olaraq həyəcan təbili çalmaq üçün əsas verir. Mütəxəssislər körpələrin xəstələnməsinə daha çox süni qidaların səbəb olduğunu bildirir. Uşaqlarımızın anadan olduğu gündən etibarən onları süni qidalarla daha çox məruz buraxmamız, bir mənalı onların gələcək həyatlarında ciddi problemlərin, erkən yaşlarda 50-60 yaşlarında gözlənilən ürək xəstəliklərinin daha erkən yaşlara gəlməsi kimi və bunun kimi yüzlərcə xəstəlik üçün bir səbəb yaradır. Millət vəkili Rəşad Mahmudov deyir ki, bəzi xəstəliklərin yaranması qohum evliliyi ilə bağlıdır. Uşaq və genetik xəstəliklər mövzusunda qohum evlilikləri tarix boyunca bilinən bir həqiqətdir ki, bunların yaratmış olduğu risklər normal qohum olmayan evliliklərlə müqayisədə qüsurlu uşaqların əmələ gəlməsi ehtimalı 2 dəfədən çox artmaqdadır. Qohum evliliyinin zərərləri haqqında məlumatımız olsa da, o bir çox xəstəliklərin əmələ gəlməsi üçün zəmin yaratsa da, amma bu məsələ biraz mübahisəli mövzudur. Milli Məclisdə bu mövzu haqqında bir neçə dəfə müzakirələr olub, amma burada həm insan hüquq və azadlıqları mövzusu var, həm biraz əvvəl dediyimiz kimi xəstəliklər mövzusu var. Deputat hesab edir ki, keçmiş təcrübələri analiz edərək səhvlərdən dərs çıxarmalıyıq. Uşaqların sağlamlığını qorumaq həm də gələcəyimizi təmin etməkdir. Bunun üçün də həm dövlət, həm də cəmiyyət olaraq səy göstərməliyik. Gülçin Aslanlı, Həsənağa Dadaşov, Bəxtiyar Məcidli.